Salam, hər vaxtınız xeyr, gözəl Hüseyin TV izləyiciləri. Bugün ayın 21-i, Mart 2021-ci il. Əzizləyicilər, Noruz bayramımız mübarək olsun. Allah Taala bu Noruz bayramı evizdən sevinç, evizdən gülüş səsi əsk eləməsin. Allah Taala sürəvizi bol, ruzuzu bərəkətdə eləsin. Allah Taala neyim, nə tər eləyim, hardan tapım eləyim sözlərini sizlərə qismət eləməsin. Bütün qəm, kədər, qüssə 2020-ci ildə qalsın. İnşallah 2021-ci ildə bu Noruz sağ-salamat qarşıladıq. 2022-ci ildə bu diktatura rejimindən qutaraq. Hə, əzizləyicilər, yenə deyicilər Maksud Mahmudov başladı. Nə başladı? Nə dedim? Keçək əsas məsələyə. Doğrudan da hamımız sevindi. Sevindi ki, 30 il həsrətində olduğumuz Şuşada Noruz tonqalı yandı. Bax, ona sevindi. Sevindi ki, 30 il həmin o bizim Qarabağ zonasında Noruz düşdüsü, Noruz tonqalı gəlmirdi. İyi dağlara, yamaclara yayılmırdı odun düşdüsünün. Ona sevindi. Hə, bir de onu deyə bilirəm ki, hə, İlham Əliyev. Doğrudan da yolunu gözləyirdi onun. Sağ ol. Onu elədi. Amma indi keçək əsas məsələyə. Üzümü tuturam ağaqda oğlana. Azərbaycanın prezidenti İlham Əliyev. O tonqalı orada yandırmağı, Noruz bayramını Şuşada keçirməyi sizə bizim şəhidlərimiz, bizim qazilərimiz və bugünkü gün bizim Qarabağ döyüş bölgələrində olan əskərlərimiz, balalarımız, qardaşlarımız sizə onu qismət elədi. Siz yandırdınız. Və siz onların ailəsinə, onların bütün problemlərinə, onların bütün nə istəyirləri var, hamısını elədiniz. Elə 44 gün vuruşanda qayılarına qaldı. Ondan sonra yadından çıxdı. Axı o tonqalı həyat yoldaşınla, qızınla qucaqlayıb tonqalın qırağında selfie çəkdirmək, adını çəkdirdiyim qardaşlarımız, balalarımız sizə qismət elədi. Niyə onların ailəsi bugünkü gün? Və özlərinin problemləri buradan yox, buradır. Bir, orada ki, sənin yanında telereportyorlar, jurnalistlər var ya, şakka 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 çəkirlər, belə də cürbəcür fonlardadır. Görən həmin o jurnalistlər, həmin o bayram günü, dünənləri, ayın 20-si günü, gedib o şəhid ailələrinmi, gedib o qazilərinmi, gedib o bugünkü gün döyüş bölgəsində olanlarınmi evini çəkdirdilər, heç olmasa onların həyatda, balaca bu boyda olsa tonqal yandımı, heç olmasa onların xaladan yiyib doludur mu? Heç olmasa onların süfrəsində şəkər burası, paxlavası, qoğalı, arxada olan səmənisi kimi səmənisi var mı? Amma sən, İlham Əliyev, selfie çəkdirdin. Qarabağ bizimdir. Qarabağ bizim olacaq. Qarabağ indidən yox, Qarabağ çoxdan bizim idi. Kimlər qoymurdu Allah almağa, onun Allah bəlasını versin. Onu demək hasaddır. Bizimdir. O əlbəttə bizimdir. Olub və bizim də olacaq. Elə Yerevan da bizimdir. Bizim olacaq. Və bunu sizə qismət eləyən balaların ailələrinə niyə pis baxırsınız? Niyə görə o balaların o Qarabağ, 2-ci Qarabağ savaşında qanını, canını, özünü qoyan balaların, balalarının uşaq pulunu vermirsiniz? Hə, İlham Əliyev? Maksud Mahmudov səhv danışır da. Niyə görə həmin o sizə o odu yandıran, qismət eləyən o balaların, şəhid ailələrinin, qazilərin mi deyim, yaralıların mı deyim, cəmi bu Azərbaycan xalqının mı problemlərini həll etmək sizdik deyil? Hə, İlham Əliyev? Yo, tonqal yandırmaq, bayram eləmək sizə, sizin ailəyə, sizin nəvələrə və ətrafında 40 quldur və Əli Baba var, sizlərə qismətdir. Eldar Mahmudovlara, Ramiz Mehdiyevlərə, Ziya Məmmədovlara, məndən Cavid Qurbanovlara, mən nə bilim, mən nə bilim, mən nə bilim. Ancaq onlara şamildir.
Yerdə qalan belə götürək də 9 milyon 500 min adama şamil deyil. Yaxçı yaşamaq, həyat yoldaşını, balasını yeni şəkli çəkdirmək sənə və sənin ətrafındakilərə aiddir. Yerdə qalanlarına aiddir. Bir fikirləşirsən ki, başını Azərbaycandan götürüb, haqsızlığı görüb, düz sözə görə sənin ətrafındakı 40 quldur onlara zülüm verən. Onlar istəmirdilər ki, balalarını, həyat yoldaşını, çox üzr istəyirəm, belə qoyun bol şəkil çəkdirsin, evlərində bir plov dəmlənsin, göstəmirdilər. Sən bir dənə gedə bilərsən də, atom haqq dünyasındadır, yaxşıdır, pis dözü bilər, mən daha cədə danışmıram, Allah rəhmət eləsin, bilər. Bütün dünyadan köçənlərə, yaxşıya da pisə də Allah rəhmət eləsin, mən həmişə bunu demişəm. Aparıb səməni qoyub Qarabayram üstündə yasını oxudurmaq, bir dənə sənə lazımdır. Yerdə qalanları başını Azərbaycandan götürüb qaçan qardaşlarımıza, bacılarımıza onlara şamil deyil də. Biz hamımız vətən xainiyik. Biz hamımız Azərbaycan torpağını istəməyənləri. Biz hamımız Azərbaycanın düşməni. Bir dənə sizlər yaxşısınız. Bir dənə sizlər düşsünüz. Bir dənə sizlər həqiqətsiz. Ha, İlham Əliyev. Üçüncü bayramdır. Mən evdə qeyd eləmirəm. Küçələrdəyəm. Mən yenə 3, bəlkə 23, 33 belə bayramlar var ki, qaçıblar evlərində keçirmirlər. Sizin ucbatınızdan. Sizin ətrafınızdakilərin ucbatından, sizin məmurların ucbatından. Hansı tonqalı qalıyırsan, hansı bayramı keçirirsən. Ha, İlham Əliyev. Bu tilpaşlıq, bu reklama, bu pokazuxa bizim millət üçündür də. Bəs bunu eləyirsən, Qarabağ bizimdir, bizim olacaq, yaşasın Azərbaycan, bu sözləri deyirsən, gözəl, yaxçı sözlərdir. Bəs bunun vətəndaşlarına niyə əziyyət verirsiniz? Bunun vətəndaşları qaz pulu, işıq pulu, su pulu azalqı ilə qaldırma deyilən yalvarırlar ermənilərə ötürürsünüz. Bunun vətəndaşları ki, uşaqlarımız evdə acdır, ölürlər acından. Uşaq bunu çox demirik, 100 manatdan, 80 manatdan ver. Eləmirsiniz. Pensionerlər bar-bar bağırlar ki, 200 manatdan, 250 manatdan yaşamaq olar bugünkü gün. Bugün Noruz bayramı da necə evlərinə gəlib 1 kilo albuxara, 1 kilo alma, məndən 1 kilo fındır, 1 kilo 300 qram ala bilməyənlər oldu. Hansı bayramı keçirsən, hansı tonqalı yandırırsan, ha, İlham Əliyev. Get aç bu insanların xaladeliniyini bax da. 19-u Mart, çox yox, 100 adam çıxmışdı. Amma sözlərini dedilər. Onlar istifa tələb eləmirdilər. Onlar rədd ol, çıx get tələb eləmirdilər. Onlar dedilər, nə olar xaladeliniyimə gəl bax da İlham Əliyev. Nə olar mənə uşaq pulu verəcəm. Nə olar mənim pensiyamı qaldıracaq. Nə olar, nə olar, nə olar, nə olar. Bayram odur ki, tonqal qaramaq odur ki, o nə olar, nə olar, nə olarların 5% nə eləsin İlham Əliyev. Mən düz danışmıram. Maksudun dilini yummaq lazımdır. Məhəmməd Mirzəlinin qollarını kəsmək lazımdır. Orxan Ağayevin gözünü vurmaq lazımdır. Manaf Cəlilzadəyə ölüm hökmü çıxarmaq lazımdır. Qabili asmaq lazımdır. Mənlə onu Elvin Sayı tutub aparmaq lazımdır. Nə deyirik ki biz? Nə ol prezident? Ömrünün axırına kimi. Cəmatı da fikirləşdi. Cəmaat gör, bu nə bəlası var, nə dərdi var, niyə görə hamı deyir ki, İlham rədd ol, İlham istifa. Biz çağırdıq, ay qardaş, niyə mənə rədd ol deyirsən, sənə nə pisli eləmişəm. Ay bacı, mənə niyə istifa deyirsən, sənə nə pisli eləmişəm, indiyənə kimi. Bu 18 il öz dövründə, 10 ildə Atoğun dövründə. Biz çağırmışsan ki, ay vətən xaini Maksud Mahmudov, burada yaxşı danışırdın, orada niyə gəlib pis danışırsan? Çünki sənin yanında olub səni tərifləyənlər, İlham atamdır, Mehriban anamdır deyənlər qorxusundan deyirlər işləri keçmək üçün. Düz danışmıram, yalan danışıram. Yığmışsan yanıva, deyirəm də Əli Baba və 40 quldur, 40 qoçular və onların da peşqaları, tuaları bıraxmışsan ki, gedin kim ki, mənim haqqımda pis danışır, vurun başını əzin, dilini kəsin, qoy danışmasın. Brunei Sultanı görmüşük kinolarda, tarixlərdə, oranın böyüyü şəhərə çıxanda, xalqın arasına çıxanda, filin üstündə gedəndə qızıl sikkələr olur, əlində tutur, gedəndə camaata belə atır da.
Ama sen kızıl sikke, bu işin kızıl ondu. Onlar da ben Bakı'da olan da valla 900 dolar edin. Yakin bir 1200 dolar olar da. Ama sen ne diyorsun? Sen 50 maat bu sene zapatı 50 maat da götürün. Böyle de olmaz değil ameliye. Sen akı, ben öyle bir şeydir yedin ya Moskva'da yaşayanda. Şeydir yedin sen, birdenbire niye böyle değiştin? Diyeyim ki pul görmem sen, maşallah sen şahın oğlu olmasan, böyle yok böyle kayfattık eləmsən. Kayfari ki de el açıq olur da, həmişe xeyc deyir de. Mən özümdən götürürəm de. Böyle kayfari adamlar simic olmurlar. Elleri bərk olmur. O sənin bu hakimiyyət niye böyle bərk elədi? Ay ilham əliyə. Adam sənin dalında bu gün orada tongal qaladın. O kasıb balalarımızın, şəhidlərimizin, qazilərimizin sayəsində sən Şuşada tongalı qaladın. Abi bir paydaşı gelin de. Yoksa yığmışsan ya Eldar'a da doğuşan var ya Ramiz Bekir. Elleri böyle tərpənli. Bu günlerde hükümet hazırlığı sağ olsun çıxdı. Facebook'da dedi ki yine başladı elleri Zayçikin tərpənmeye. O gün olsun çünkü Ramiz Mehdi getdi. Macintosh'u yana yana o da getdi. O xaldı diz çöktürüb. Bax belki səhv danışıram İlham Əli. Valla bir şey de sənə paxıldı. Yenə deyirəm. Bir ailəvi yaxşı qıcalayıb selfi şəkli çəkdirdin. Bir də əminəm ki, yerimizə atın qəbrinin üstünə yasını oxudurursan. İnan ki, köhnə 15 post-sovet dövlətində, respublikalarında, Avropada, Amerikada, Aziyada həsrətlə balalarını elə o sən elədini elə qıcalayıb şəkli çəkdirmək və atasının, anasının qəbrini yeyib ziyaret etmək. O qədər adamlar var, qorxurlar gəlməyə ki, nahaqda da bandad delim var, yesinə qismət olsun. Aparıb orada əzicəksiz, haqsız incidicəksiz, qorxurlar İlham Əliyev. Mən o vaxt deyərdim ki, doğrudan da o tonqalı yandırmağa sən layiqsən. Xalqın bir 5%-in fikirləşəydin. 51 yaşında 52-yə keçmişəm. Məni küçələrə saldım. Amma mən düz ola ola. İndi cəmaat deyəcək ki, sən Azərbaycanda onda İlhamla irəli deyirdin. Niyə onda sözü demirdin? Mənim tarixçəmi baxanlar görsünlər ki, mən 2010-dan elə bunlarla qırxın eləyirəm. Bir baxın da. Və deyərlər ki, sən neynəmişdin? Mənim neynədiyimi göydəki Allah və elədiyim bəndələri bilir. Mən o heç vaxt demirəm. Hə, İlham Əli, səhv danışır ha. Kaş sən bu günləri o tonqalı qalamaqdansa Şuşada. O Şuşalılar və o Şuşaların simasında bütün Azərbaycanların evinə 200 manatdan pul xərcləyirdin. Hansı nazirivi çağırdırsan, hansı nazirivi dindirirsən, Mehman Hüseyin orada dronqa ilə göstərirdi. Onların bir villası, mən ölüm bir il Azərbaycan xalqına, belə yox, belə bəs eləriz, bir can puluna da lazımdır. Onun villasını satsın. Hansı məmuru tutursan, milyardları çıxır. Hansı məmulu deyim də altından. Valla onların pulu ilə. Sən çıxartdın, işdən çıxartdığın məmurların, cinayətkar generallarının, şərəfsiz nazirlərin pulu ilə Azərbaycanın büdcəsinə əl vurmasan, Azərbaycanın 10 milyon əhalisi hamısını Azərbaycana gətirsən. Belə yox, belə dolanar. Həmin onların villaları ilə, həmin onların oğurladığı Azərbaycanın pulu ilə. Eləyə bilmirsən, gücün çatmır. Bilirsən niyə? Çünki onlar nəsə oğurlayanda gətirib sənin payını veriblər. Sən ağzı açanda onlar deyirlər, bilirsən nə var? Sənə də pul çatır. Bizim Azərbaycan bilirsən necə dolanır İlham Əliyev. Sənin həyatında yəqin savrimenli adamsan, it pişiyorlar dörd ayaqlı. Qurban olum xalqıma, mən təqdir eləmirəm. Bizim bugünkü gün sənin həyatındakı it pişir, yaxşı yer içir. Nəinki mən də içində olmaqla bizim xalqımız. Bax belə. Onlar keyfiyyətli yemək yiyir amma bizimkilər. Bəlkə də kapuçonlu kalbasa yedizdirirsən itlər və pişiklər və nəvələrin uşağı da uşağı nə bilir ki yedizdirir. Bax bunu deyirəm İlham Əliyev. Mən heç nə demirəm. Sən ağatda oğlan deyirəm. Biri sən nə görə ağatda oğlan deyirəm. Hər ağatın belində çapana qismət olmur gedib finişə çatsın. Bax mən sənə bunu deyirəm. Bizi elə sıxmısan ki tüpikə. Allaha and olsun. Allah o gündən saxlasın ki, sən o atdan yıxılasan. Bax, Allah o gündən saxlasın.
yine diyorum selfie çektirmeyi, ben ne bileyim tongal yandırma, güzeldi, fəxrimizdi, Qarabağımızdı, sağ ol. Ama onun vətəndaşlarına zülüm vermeyi, əziyyət vermeyi, bu reklam neye lazım İlham Əliyev? Ben səhv demirəm. İnciyirsən özün bil. İncəmirsən yenə də özün bil. Amma mənim dilərim həqiqətdir. Əziz Azərbaycan xalqım, 21 mart. Mənim üçün pis Azərbaycanlı yoxdur. Vallahi yoxdur. Nə əxlaqsız qadın var. Yoxdur da. Hamıza qurban olum. Yaxşıya da, yaxşı bizim tacımızdır. Pisə də, pislər olmasa yaxşının qədrini bilməliyik. Pisə də qurban olum. 21 mart 2021-ci il. Azərbaycan xalqı, Novruz bayramımız mübarək olsun. Qurban olaram sizə. Və qəribdə yaşayanlar, başını götürüb Azərbaycan gedənlər. Mən sizləri başa düşürəm. İnşallah hamımız 2022-də ta ki ürəklərinə Əli rəhmi gəlsin. Əgər bunlar müsəlmandılarsa, başda İlham Əliyev olmanı. Sizlər çıxın, gəlin, gedin Qarabağda yaşayın, abadlaşdırın. Allah Taala bizə onları qismət eləsin. Allah Taala qəribdə yaşayanları ailələri ilə, balaları ilə, həyat yoldaşı ilə tonqalın yanında şəkil çəkdirib evlərində bir aşın buxarı ilə aşımaya qismət olaydı. Öpürəm sizi, bir daha bayramımız mübarək. Mənim əziz Azərbaycan xalqım, sağ olun.